yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. İş elanlarının qoyulan tələblərin sayı gündən günə artmağa davam edir. Ali təhsil, minimum 3-5 il təcrübə, bir neçə xarici dili, ana dili səviyyəsində bilmə bacarığı, yaş və cins məhdudiyyəti və hər bir müəssisə öz istəyinə uyğun tələblər irəli sürür və bununla da iş axtaranların işini çətinləşir. İşə götürənlər bu tip elanları tərtib edərkən nəyə əsaslanırlar? Vətəndaşların Əmək Hüquqlarını Müdafiə Liqası İcraiyyə Komitəsinin sədri hüquqşünas Sahib Məmmədov referansaz açıqlamasında bildirib ki, bu tip yüksək tələblər yalnız zəruri hallardan ehtiyac olarsa qoyulmalıdır. İş elanlarında başlıca olaraq ixtisasa dair tələblər qoyulmalıdır. Daha sonra isə digər tələblər zəruri olarsa qoyula bilər. Məsələn, bəzən dil tələbləri zəruri olmadığı halda irəli qoyulur. Bəzən biz düşünə bilərik ki, hansısa peşə üçün dil bilgisinə ehtiyac yoxdur, lakin işə götürənin haqlı səbəbləri ola bilər. Belə tələblərin qanuni və qanunsuz tərəfləri var. Burada əsas narazılıq təcrübə məsələsi ilə bağlıdır. Ali təhsili yeni bitirmiş şəxslər bu səbəbdən iş tapmaqda çətinlik çəkirlər. Çünki onlar sadəcə nəzəri bilikləri mənimsəyiblər, təcrübə isə yoxdur və həmin şəxsin işinin nə qədər effektiv olacağı müəmmalıdır. Buna görə də işə götürənləri qınamaq olmur. Qanunda isə iş elanlarının tərtibatı ilə bağlı xüsusi göstərişlər yoxdur. Sadəcə Əmək Məcəlləsində yazılıb ki, işçi yalnız əmək kitabçasını və şəxsiyyət vəsiqəsini, ixtisasını təsdiq edən sənədi təqdim etməlidir. Bəzi iş yerləri isə tibbi arayış tələb edir. Bunun səbəbi işçinin infeksiyon xəstəliyi olma riskidir. Həmçinin elə işlər var ki, riskli işlərdir, başqalarının həyatına təhlükə yarada bilər. Bu cür işlərdə tibbi arayışın tələbi vacibdir. Məcəllədə başqa tələb göstərilmir. Hazırda Azərbaycanda ə-təcrübə proqramları ə-aktual tendensiyalardandır. Bir sıra müəssisələr təcrübəsiz iş axtaranları təcrübə proqramlarına cəlb edir və bu proqramları müvəffəqiyyətlə başa vuranları işlə təmin edirlər. Bu həm də gənclər üçün bir şansdır. Sahib Məmmədov onu da qeyd edib ki, dövlət qulluğu müəssisələrində də xüsusi təcrübə tələb olunmur. İş axtaranlar dövlət qulluğuna imtahan verərək işlə təmin oluna bilərlər.